Qadınlarla görüş keçirilib. Görüşdə qadınların problemləri ilə yanaşı, arzu və təklifləri də dinlənilib. Salyanın 130 minə yaxın əhalisinin təxminən 52%-ni qadınlar təşkil edir. Bugün onlar həyatımızın bütün sahələrində layiqincə təmsil olunub. Bələdiyyə və dövlət orqanlarında çalışanların 30-35, təhsildə 65, səhiyyədə 70, mədəniyyət və digər sahədə çalışanların böyük əksəriyyətinin qadınlardan ibarət olması dövlət qadın siyasətinin bariz nəticəsi kimi səciyyələndirilir. Görüşlər rayonda həyata keçirilən infrastruktur layihələr barədə də məlumat verilib. Qadınlar Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Azərbaycan qadınına olan xüsusi qayğısını diqqətə çatdırıblar və Respublikamızın inkişafına bundan sonra da öz töhfələrini verəcəklərini, prezident seçkilərində ölkə başçısını dəstəkləyəcəklərini bildiriblər. Açıq dialoq şəraitində başlanan tədbirdə qadınlar bir sıra təklif və arzularını da söyləyiblər. Rayonda ailə, uşaq və qadın mərkəzinin açılması, kənd və qəsəbələrdə yeni uşaq bağçalarının tikintisi, qadınların məşğulluğunun daha da artırılması məqsədi ilə Salyan üçün xarakterik olan sahələrin inkişafı ilə bağlı məsələ qaldı və icrası nəzarətə götürülüb. Aliyyə Rövşənqızı Təyyar Nəsirli, Vüqar Qalibovlu, Space Salyan.